sehirdən şübhələnən ehtiyac yoxdur kiminsə yanına getmək. Mollanın yanına, cadukarın yanına. Hər kəs bunu özü etməlidir. Rasulullah sallallahu aleyhi və səlləmin oxuduğu rukiyə duaları. İbn Abbas radiyallahu anh. Kənə Nəbi sallallahu aleyhi və səlləm İzə ədəl mərida cələsə ində rasi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir xəstəni ziyarət edəndə cələsə ində rasi. Baş tərəfində oturardı. Thumma qalə səbə mərratin. Sonra 7 dəfə deyərdi. Əs'alullahil azim. Əzəmətli Allahdan istəyirəm. Rabbəl arşəl azim. Əzəmətli ərşi Rəbbindən istəyirəm. Ən yeşviyək. Allah sənə şəfa versin. Baxın, 7 dəfə. Öz dilimizdə də deyə bilər, amma ərəbcə desək daha yaxşı fayda olur. Amma bu duadı öz dilimizdə də deyə bilərik. Əs'alullahil azim. Rabbəl arşəl azim. Ən yeşviyək. Yəni, əzəmətli Allahdan, əzəmətli ərşin Rəbbi Allahdan istəyirəm ki, Allah sənə nədir? Şəfa versin. Fə inkənə fi əcəli təxirun. Əgər Allah təala ona ölüm yazmayıbsa, ufiyə min vəcə zəlik. O xəstəlikdən də şəfa tapardı. Və bu barədə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sahabələri bunu ediblər və Peyğəmbərimiz də bunu qəbul edib. Yəni üfürmək. Xəstəyə istər rukiyə oxusan, Quran ayələri olsun və ya Peyğəmbərimizin sallallahu əleyhi və səlləm kəlamları olsun. Yəni oxuyursan, üfürürsən. Deyirsən, əsəlullahil azim, Rabbəl arşil azim, ən yeşfiyək. Və ya da qul əuzu bi rabbin nas, məlikin nas. Və ya da surəni bitirəndən sonra üfürürsən. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bəzən rukiyə oxuyanda nə ilə? Qul huvallahu əhəd, qul əuzu bi rabbin nas, qul əuzu bi rabbil fələq. Bunu oxuyanda nə edərdi? Yəmsəhu bi yeminihi. Sağ əli ilə onu məs eləyərdi. Harasını? Ağrıyan yerini. Və yaxud da ki, ağrıyan yeri bilinirsə, ağrıyan yeri. Bilinmirsə, deyək ki, cindən və ya sehirbazlıqdan, sehirdən şikayəti varsa, oxuyur, bədəninə məs çəksin, əlinə məs çəksin. Yəni, çiyinlərinə məs çəksin, başına məs çəksin. Xüsusi bir yer ağramırsa. Və deyərdi Peyğəmbərimiz əzhibin nəs, Rabbin nəs, ey insanların Rəbbi, əzhibil bəs. Yəni, bu sıxıntını aradan qaldır. Vaşfi əntə şəfi. Şəfa ver, sənsən şəfa verən, səndən başqa şəfa verən yoxdur. Elə bir şəfa ver ki, xəstəlikdən əsər əlamət qalmasın. Buxar rivayət edir. Bax, necə, bu duanı Peyğəmbərim, çoxları bu duanı xəstə yanına gedəndə oxuyur, amma Peyğəmbərimizin sünnəsini unudur. Nədir sünnəsi? Ağrıyan yeri əli qoymaq və ya bədəninə məs çəkmək.